Mənim ismim Kerim Vafa Bey. Mən Data Oku Mərkəzində ofis dəsturlarında işləş kursunda təlim alama. Belə gəlişimə səbəb, gələcəkdə buhalteriyaya kəsbində işləyəcək mən. Çünki ofis dəsturlaşma gərək buladı. Şun üçün gəldim. Bu kursa gəlişimə heç kimi qarşıçılıq olmağın, şu üydəylə qollab quatlağın, şu kursa gəlişimə şöyle gelişime. Xarazm'da Milli Data ve Kuzun Merkezi bağlıqını bilmedim ben. Coralarım tavsiye etti. Şurada şimdi merkez var, şuna var. Sağ buhalteriyaya da yardım beredi. Şurada dersleri oku, dersleri yardım beredi derler. Şuna şulan tavsiyesi bilen geldim Data'ya. Boş vaxtlarım şu spor bilen futbol kızgama, futbola kızgama. Futbol oynattıramız verdi. Özüm əkəm yanında işləyəmək. İş örgənliş üçün. Xuda xalsa gələcəkdə maqsadlarım kətdə şu tədbirkarçılıqda yenə rivajlandırır. Yurtumuza bir gərəkli insan buluşsun. Şu matematiya verədi, verədim. Atanəm buladı. Atanəm şu ruhlandırır. Sən xuda xalsa gələcəkdə yurtumuza, elimizə gərəkli insan bul. Bir çişin gərək də motivasiya verədilə ama Xuda xalasa gələcəkdə şu yetuk bir buhalter boşluğa xalıma Xuda xalasa erişəmənəm şuna.